Hər kəsə salam. Bu gün biz sizinlə present simple, yəni indiki qeyri-müəyyən zaman və yaxud da indiki sadə zaman dərsinə keçirik. E, deməli, bu nə deməkdir? The present tense is the base form of the verb. E, deməli, e, indiki sadə zamanı felin əsas formasından, yəni to məsdər hissəciksiz olan forması ilə əmələ gətiririk. Positive e, nəqlə cümlələr necə meydana gəlir? E, I live in London. She lives in the village. Mən Londonda yaşayan o kənddə yaşayır. Bu nə deməkdir? Yəni üçüncü şəxsin təkində felin sonuna s şəkilçisi artırırıq və qalan şəxslərdə isə fel to mastər hissəciksiz sadə forması ilə olduğu kimi qalır. We add s or es to the verb after he, she, it. Yəni üçüncü şəxsin təkində, yəni he, she, it deyərkən felin sonuna s və yaxud da es artırırıq. Go goes play plays, carry carries, wash washes, like likes, fly flies və s. Negativ inkar forması, inkar formasını əmələ gətirmək üçün do və ya xud tas köməkçi felindən istifadə edirik və əlbəttə ki, bunların yanında da not inkar hissəciyi olmalıdır. Məsələn, I don't like big cities. She doesn't like the countryside. Yəni üçüncü şəxsin təkində does not, qısa forması doesn't. Qalan şəxslərdə isə do not, qısa forması don't-dan istifadə edəcəyik. Qısa formalarda aşağıda göstərilib. After he, she, it we use doesn't. Yəni üçüncü şəxsin təkində he, she, it-dən sonra biz doesn't-dan istifadə edirik. Yəni ki, belə təsəvvür edək ki, ə, Üçüncü şəxsin təkində felin sonuna biz s artırırdıq. Artıq həmin felin sonundakı s felin sonundan çıxaraq do köməkçi felinin sonuna əlavə edilir. Məsələn, əslində cümlə belə idi. He likes cities. İnkar formasını əmələ gətirmək üçün isə deyirik he doesn't like cities. İndi isə gəlirik present simple zaman formasının sualını düzəltməyə. Bu zaman formasının sualını düzəltmək üçün biz Do və eh das köməkçi fellərindən istifadə edirik. 3-cü şəxsin təkində das, qalan şəxslərdə isə do-dan istifadə edirik. Məsələn, Do you live here? Yeah? Sən burada yaşayırsanmı? Does she live here? Yeah? O burada yaşayırmı? Short answers qısa cavablar. Qısa cavablar vermək üçün biz do və e, das köməkçi fellərindən istifadə edirik yenə də və əvvəllərinə isə yes və no artırırıq. Məsələn, Do you live here? Yeah? Yes I do. Does she live here? Yeah. Yes she does. İnkar zəfərmək üçün isə do və does-un yanında not e, inkar hisseciklərindən istifadə edəcəyik. No I don't. No she doesn't. WH tipli sual cümlələri. E, i̇ndiki qeyri-müəyyən zamanda WH tipli sual cümlələrindən istifadə edərək demək olar ki, sualımızın quruluşu olduğu kimi qalır. Yəni ki When do does köməkçi fel əmətdadan əvvəldə qalır və bundan da əvvəl isə wh tipli sual sözünü artırırıq. Məsələn, When do you get up? Sən nə, nə zaman oyanırsan? How often do you come? E, sən nə zaman gəlirsən, nə qədər yəni nə qədər müddətdən bir gəlirsən? What does e, she do on Saturdays? O şənbə günləri. Nə edir? We don't add s to the main verb in questions and negatives. Biz əsas sözə inkarda və sualda ə, s artırmırıq. 3-cü şəxsin təkində s artdırmırıq. Yəni ki, bu nə demək istəyir? Əslində 3-cü şəxsin təkində bizim felimizin sonunda s şəkilçisi olurdu. Amma sualda və inkarda artıq bu s şəkilçisi olmayacaq. Yəni ki, elə təsəvvür edək ki, bu s şəkilçisi felin sonunda bu s şəkilçisini biz du nun sonuna əlavə edərək du dan does əmələ gətiririk. Məsələn, Where does does he live? Where does he lives artıq deyilməyəcək. İndi isə gəlirik istifadəsinə. Present Simple nə zaman istifadə edilir? We use the present simple for facts that are always true. Hər zaman həqiqət olan hadisələrin ifadəsində istifadə edilir. Məsələn də human body contains 206 bones. İnsan bədəni 206 sümükdən ibarətdir. Bax burada ibarətdir sözü artıq indiki qeyri-müəyyən zamandır. Laura grows at almost 3 100 000 kilometers per second. İşük demək olar ki, 1 saniyədə 300 min kilometr səyahət edir. Snakes live on the ground, in trees and in water. İlanlar yerdə, ağaclarda və suda yaşayırlar. Yəni hər zaman bu olan bir hadisədir. Sonra for things that We don't expect to change. Dəyişilməsinin gözləmədiyimiz hadisələrdə istifadə edirik. Sophie works as a travel writer. Sophie səyyah yazıçı kimi işləyir. I don't live in the country, I live in the city. Mən kənddə yaşamıram, mən şəhərdə yaşayıram. Sonra for feelings. Hisslərin ifadəsində. For example, feel, hate, like, love, prefer, want, hiss etmək, nifrət etmək, xoşlamaq, sevmək, üstün tutmaq, istəmək və s. <laughs> I like him a lot. Mən onu çox xoşlayıram. I prefer jazz to rock. Mən cazı rokdan üstün tuturam. She loves playing the piano. O, piano çalmağı xoşlayır. So for sorts and ideas Fikirlər və düşüncələr üçün agree, believe, know, mean, remember, think, understand. Razı, razı olmaq, inanmaq, bilmək, nəzərdə tutmaq, xatırlamaq, düşünmək, anlamaq və s. He thinks chess is a sport. O düşünür ki, şahmat bir idmandır. A red light means stop. Qırmızı işıq dayan anlamına gəlir I don't understand you Mən səni anlamıram